Hanımlar ve cənablar, efirdə 61 verilişidir. Bugünkü iştirakçılarımız Bakıdan 1760 xalla maliyyəçi Cavid Məmmədov. Paytaxtdan tələbə Raqib İsmayılov. Kürdəmirdən copywriter Nurlan Abdurrahmanov. Verilişin aparıcısı Fatih'i qarşılayaq. Verilişimizin bu mövsümü bizim için çok heyecanlıdır. Mesele ondadır ki, her verilişten evvel çekiliş heyeti ve oyuncularımız bilirsiniz test verirler ve bu defa da hamının koronavirus testi negatif çıkıp. Ona göre de pozitif ehval-ruhiyyə ile verilişimize başlayabiliriz. 61 İctimai Televiziyanın efirinde Azerbaycan Respublikası Təhsil Nazirliyinin desteğiyle efirdedir. Şərtlərə görə iştirakçılarımız hər seçim oyunundan daha çox xal götürmək istəyirlər ki, nəticədə böyük finalda oynaya bilsinlər. Çünki böyük final bizə böyük bir pul mükafatı vəd edir. 5000 manat. Bugünkü verilişimizdə isə ənənəvi olaraq 61 cavab məndən düzgün sualları iştirakçılarımız verməlidir. İlk raundda bu 6 mövzuda yarışacaq. Hesabla mövzusu. Bir mövzumuz yaxın mövzudur. Və ümid edirəm hər birinizə. Sonra meyvə tərəvəz mövzusu olacaq. Teatr mövzusunda yarışacaq. Bir mövzumuz sağlam olun mövzusudur. Və nəhayət quşlar mövzusunda da suallarımız var. Hər mövzuda 5 sual, 6 mövzu seçimi ötən verilişin qalibi olmuş Cavid edir. Cavid, buyurun. Sağlam olun 10. Aşağı sərhədinin diastolik, yuxarı sərhədinin isə sistolik adlandığı göstərici. Arterial təzyiq nədir? Bəli, elədir. Sağlam olun 50. Breaking Bad serialından sonra ona qarşı marağın 1000 artdığı fizika üzrə 1932-ci ilin Nobel mükafatçısı. Heisenberg kimdir? Düzdür, Raqib. Yaxın mövzu 10. 829-cu ildə Həştadsər dağı yaxınlığında ərəb qoşunlarını məğlub etmiş sərkərdə. Nurlan. Babiyyət kimdir? Elədir. Buyurun. Hesabı alın. Hər xanası 1 kvadrat metr olduqda şahmat lövhəsinin sahəsi. 64 kvadrat metr nədir? Düzdür, Raqib. Davam edək. Yaxın mövzu 50. Bir-birinə yaxın yerləşmiş adalar qrupu. Arxipelag nədir? Elədir. Teatr 10. Moskvanın teatral meydanına vurulmuş Alman bombardmançının düşdüyü il. 1941-ci il nədir? Düzdür. Hesabla 50. Tofiq Bəhramovun sayəsində Almaniyanın futbolcuqa dünya çempionatında tutduğu yeri həmin çempionatın sıra nömrəsinə vurduqda alınan ədəd. 8-ci çempionat, 2-ci yer, 16 nədir? Doğrudur. Hesabla 40. Göydən birinci gün 3, ikinci gün 8, üçüncü gün isə 4 alma düşdüyü də ortalama hər günə düşən almaların sayı. 5 nədir? 15 yoxsa 5? 5 ortalama. Nədir? Hesabla 30. Minə qədər yuvarlaqlaşdırıldıqda Şəhrizadın gecələrinin sayı. Nurlan? 1000 nədir? Doğrudur. Hesabla 20. 1089 almaq üçün 33-ə vurulmalı olan ədəd. Nurlan. 33 nədir? Elədir. Yaxın 20. Uzaq qohumdan yaxşı olan insan. Qonşu kimdir? Düzdür, Nurlan. Yaxın 30. Eisenhower doktrinasına əsasən ABŞ prezidentinin ordu göndərməyə icazə ala bildiyi bölgə. O vaxtdan geri qayıda bilmirlər. Yaxın Şərqaradır. Elədir ki, var. Yaxın 40. Yosif Stalinin Kuntsevadakı bağ evinin digər adı. O, həqiqətən köhnə bağ evindən yaxın idi. Yaxın bağ evi nədir sualını gözləyirdim. Davam edək. Sağlam olun 20. Gladiator filmində Maximus rolunu ifa edərkən əl vətərini dartan və ayağını qıran aktor. Russell Crowe kimdir? Düzdür, Nurlan. Quşlar 10. Uzun illər boyu yalnız tutuquşusu ilə ünsiyyətdə olan Daniel Defoe'nun qəhrəmanı. Robinson Crusoe kim? Doğru buyurursunuz. Quşlar 50.
Xuraman Qasımovanın oynadığı Lalənin ləqəbi. Zülüt kimdir? Düzdür Nurlan. Quşlar 20. Burada da sizə gülün fürsəti düşür. Vabank gedirik yəqin. 60. Oynayaq. Logosunda mavi quş olan sosial şəbəkə. Twitter nədir? Elədir ki, var. Siz mənə qulaq asın, siz mənə eşidin. Davam edək. Quşlar 30. Görərkən xoruzu yaddan çıxarmamaq lazım olan quş. Lao Tzu Dao'nu belə izah edirdi. Toyuq. Nədir? Sualı gözlənilirdi. Davam edək, Nurlan. Meyvə tələbəz 10. Şirəsi Yaponiyada Orange Jusu adlanan meyvə. Portağal nədir? Düzdür. Teatr 50. Luigi Pirandello'nun piyesinin 6 qəhrəmanının axtardığı insan. Maraqlıdır ki, bu Luigi Pirandello deyil. Müəllif demək lazımdır. Orada belədir piyes. Müəllifi axtaran 6 personaj. O belə adlanır. Davam edək. Teatr 40. 1580-ci illərdə 30-adək piyes yazan İspan yazıçısı. Günümüzə yalnız ikisi gəlib çatıb. Hə, bir də Don Kixot. Nurlan. Cervantes kimdir? Elədir ki, var. Meyvə tərəvəz 20. Qədim Romada toxumlu alma adlandırılan meyvə. Bu nar idi. Sonra? Meyvə tərəvəz 30. Hansısa fransız xanımın, məsəl üçün Michon, çiçəklənəndən sonra dərdiyi kiçik xiyara verdiyi ad. Karnişon nədir? Elədir ki, var. Sağlam olun, 40. Min yaşı olan yarasadan hazırlanan dərmanın bəxş etdiyi neymət. 8-ci əsr ərəb həkimi Cabir İbn Həyyan istehza ilə belə deyirdi. Ölümsüzlüyü nədir? Raqib, doğru cavabdır. Meyvə tərəvəz 40. Türkmənistanın Çərcov vilayətindən gətirildiyi təqdirdə əsəridə delikates sayılan xiyarın qohumu. Bu, xüsusi sort yemişləri. Oradan gələndə delikatəsi çevirildi. Buyurun. Meyvə tərəvəz 50. Alman məsəlində qırmızı turpa aşağıdan baxmaq ilə müqayisə olunan hal. Bu, ölüm haqqında deyilir. Sanki sən uzanmışsan torpağın altında və turpun necə yetişdiyini altdan baxırsan. Quşlar 40. Balerina Mila Kunisin balerina həmkarı Natalie Portman'la düşmənçilik etdiyi thriller. Nurlan. Rəqsivən nədir? Qara qu nədir? Qara? Qara qu quşu nədir? Doğrudur. Bax, qara qu quşu nədir? Davam edək. Teatr 20. Biri Tiflis Azərbaycan teatrının aktoru, o biri isə kino rejissoru olmuş iki qardaş. Mərdanov qardaşları haqqında sual idi. Davam edək. Teatr 30. Kukla teatrımızın bu il onlayn göstərdiyi Charles Perrault'un saqqallı nağılı. Mavi saqqallı nədir? Bəli. Sağlam olun 30. 1999-cu ildə dünya üzrə konflikt və fəlakətlərdən zərər çəkmişlərə yardıma görə Nobel sülh mükafatı almış beynəlxalq təşkilat. Raqib. Sərhədsiz həkimlər nədir? Elədir ki, var. Bu sonuncu sual idi. Raund burada bitir və biz ikinci raundda kimin irəli çıxacağını müəyyən etmək üçün bir də görüşəcək. Hələlik Cavidin 140 xalı var. Raqib 230 xalla ikinci raunda keçir. Bu raunddan ən çox xal götürən isə Nurlan oldu. Görək o liderliyi yenə qoruya biləcəkmi. İctimai televiziyanın efirində Azərbaycan Respublikası Təhsil Nazirliyinin dəstəyi ilə 61 verilişidir. İkinci raund öncəsi Nurlan belə bir təəssürat yaranır ki, artıq biz növbəti çempionumuzu salamlayırıq. Məsələ ondadır ki, iki dəfə oyunumuzun çempionu ola bilmiş oyunçularla rəqibsiz, xalınız onlardan çoxdur. Bu sevindirici haldır, amma hələ oyun bitməyib, yəqin ki, rəqiblərim geri dönüş edəcək.
Oy oy oy, siz elə eləyin ki, onlar hətta geri dönüş etsələr belə siz irəlidə olasınız. Uğurlar. Sağ olun. Ümid edirəm, hər şey alınacaq. Raqib, sizin belə təcrübəniz olub, həm tələbələr arası çempionatda oynamışsınız, həm də tələbəlik yaşından çıxmış oyunçularla rəqib olmuşsunuz. Harda oynamaq daha çətindir? Yəqin ki, burada olar, çünki burada rəqiblər artıq yəni, tələbələrdən daha təcrübəlidir. Yəni, bunlar buradakı rəqiblər artıq tələbə olub, bitiriblər və daha təcrübəlidir. Siz nə edirsiniz? Ali məktəbi bitirmişsiniz artıq? Yox, magistr ikinci kursunda təhsil alıram, yəni bu il bitirəcəm inşallah. Xeyirli olsun, çok uğurlar. Sağ. Oyunu da ümid edirəm ki, ürəyini istəyən kimi bitirərsiniz. Cavid, siz isə yəqin ki, ikinci raundda daha sürətli olmalı olacaqsınız. Ya da bilmirəm, hər halda neçə xal toplasaz, siz stop deməyi düşünürsünüz? Yaxşı sualdır. Gəli, mən ilk öncə udum, ondan sonra barədə fikirləşim. Cavid, burada bir vacib məqam da var ki, sizə bu oyun ən yorucu gələ bilər. Çünki bundan öncəki oyunlarınız çox rahat oynanıldı. Bu oyun elə bil sizi yorur, yoxsa? Mən deməzdim. Əvvəlki oyunlarda da rəqiblərim çox güclü idi. Bu dəfə də ən azından əvvəlki oyunlarla müqayisədə daha zəif deyil. Hı-hı. Yəni, oynama, həmişə oynamaq lazımdır. Yəni, rəqibin güclüyə zəif olduğundan, olub-olmamasından asılı olmayaraq, suallardan asılı olmayaraq oyunu oynamaq lazımdır. Ondan sonra isə ya qazanmaq, ya buduzmaq. Əla yanaşmadır. Hər halda sizə uğurları Azərbaycan Respublikası Təhsil Nazirliyi arzulayır. Dostlar, verilişimizin ikinci raundunda isə çox maraqlı bir məqama gəlib çatırıq. Burada sualların dəyəri iki dəfə artır. Düzgün sualları mənim cavablarıma verə bilsələr, iştirakçılarımız xallarını xeyli artıracaqlar. Gəlin görək, hansı altı mövzuda oynayacaq? Çaylar mövzusu olacaq. Abbreviaturalar mövzusunda oynayacaq. Ədəbi personajları yada salacaq. Bir mövzumuz xan mövzusudur. Həmçinin atlar mövzusunda yarışacaq və sonuncu bu raunddakı mövzu izm adlanır. Bu izm ilə bitən sözləri eşitmək istədiyimiz mövzudur. Cavid, bu raundda da siz başlayırsınız, çünki xallarını artırmağa ən çox sizin ehtiyacınız var. Abbreviaturalar 20. Adı formul translatoru sözlərinin qısaltması olan proqramlaşdırma dili. Nurlan. Fortran nədir? Elədim. Atlar 20. Növbəti at ili. Hesablamaq üçün deyim, 1978-ci il at ili olub. 2026-cı il nədir? Elədi ki, var Cavid. Tez hesabladınız, davam edək. Abbreviaturalar 50, 100. Adı məcburi şüalanma ilə işığın gücləndirilməsi ifadəsinin qısaltması olan qurğu. İngilis versiyasında light, yəni işıq birinci yerdə deyanır. Cavid. Lazer nədir? Doğrudur, davam edək. Abbreviaturalar 80. BMT sənədlərində SUR abbreviaturası ilə işarələnən ölkə. BMT dedi. SUR, deməli SUR. Surinam nədir? Doğrudur, Cavid, davam edək. Abbreviaturalar 60. Dövlət tərəfindən istehlakçıya qismən qaytarılan istehlak vergisinin növü üçün abbreviatura. Kartla ödədikdə isə 15% qayıdacaq. ƏDV nədir? Doğrudur, Cavid. Abbreviaturalar 40. Abbreviaturalar 40. Qütb ulduzunu tapa biləcəyimiz bürc. Qısa elmi adı UMİ-dir. Yəni Ursa Minor. Kiçik ay bürcü nədir? Düz buyurursunuz, Nurlan. Siz davam edirsiniz. Atlar 40. İliada deyil, Odisseyada haqqında danışılan at. Troya atı nədir? Düzdür, Raqib. Atlar 60. Brabanson at cinsinin yetişdirildiyi ölkə. Bu atlar ağır yükləri daşıya bilir və dözümlü olurlar. Fransa nədir? Xeyr. Şəkildə gördüyünüz atları Belçikada yetişdirirlər. Davam edək. Atlar 80. Lev Trotskinin atlara minməyə çağırış etdiyi sinif. Qırmızılara kazaklarla vuruşmaq üçün süvarilər lazım idi. Proletarlar. Fəhlə sinfi haqqında danışırdıq. Atlar 100. Böyük ehtimalla 4-cü əsrdə türklər tərəfindən icad edilmiş at qoşqu ləvazimatı. Lakin hindlilər də eyni dövrdə ayaq baş barmaqlarını keçirmək üçün atın yəhərindən 2 halqa asırdılar. Mahmız nədir?
O deyil. Hakkında danışdığımın adı Üzəngidir. Davam edək. Okay. İzim 100. Qlobal fəlakət zamanı sağ qalmağı bacarmaq üçün öyrənməli olduğumuz izm. Adı elə də tərcümə olunur. Sağ qalmaq haqqında elm. Survivalizm adlanır o. Davam edək. Ədəbi personajlar 100. Küçələrə su zəpmişəm mahnısını sevən və Laçın mahnısı səslənən zaman ağlayan personaj. Nurlan. Təhminə kimdir? Oo, yaxşı biliklərdir, doğrudur. Ədəbi personajlar 80. Əsərin mənfi qəhrəmanı. Adətən ona qarşı durana protagonist deyirlər. Antagonist kimdir? Düzdür, Cavid. İzm 80. Sizə günün fürsəti düşüb, bu sualı yalnız sizinlə oynayırıq və onun dəyərini siz müəyyən edirsiniz. Minimum 20, maksimum 480 xal. 20. İbn Sina'nın fəlsəfi təliminin qərbdəki adı. Avicennizm nədir? Doğru cavabdır. İzm 60. Nəticəsində artrit yarana bilən xəstəlik. Xalq təbabətində cincirim gülləri ilə müalicə olunur. Revmatizm nədir? Sualını gözləyirdim. Davam edək. Çaylar 100. Babil çayları mahnısının cover versiyası hələ də dünyada ən çox satılanlardan olan qrup. Boniyem nədir? Doğrudur. Çaylar 80. Mikhail Lermontovun şeirində Araqvi çayı ilə bacı kimi qucaqlaşan çay. Çöl nədir? Düzdür, Nurlan. Çaylar 60. ABŞ-ın Cənubi Dakota ştatının rəsmi möhüründə təsvir olunan gəminin üzdüyü çay. Mississippi nədir? Xeyr. Missouri nədir? Bu isə doğru cavabdır, Cavid. Xan mövzusu 100. Əla, 20. Yenə 20. Bəli. 1780-ci illərdə Qraf Qriqori Potyomkinlən Həşlərxan məmurlarını Dərbənd və Quba tacirlərindən rüşvət istəmələrinə görə cəzalandırmağı tələb edən xan. Olsun Fətəli xan. Qubalı Fətəli xan kimdir? Doğrudur. Çaylar 40. Angkor Wat'dan sonra boyunca təşkil olunmuş ilk Avropa ekspedisiyasına Ernest de Lagrin'in başçılıq etdiyi çay. Mekong nədir? Elədir ki, var. Raqib, seçim haqqı sizə qalır. Xan mövzusu 80. Kurum xanın özünə qədəh düzəltdiyi İmperator 1. Nikiforun bədən üzvü. Kəllə nədir? İnsan kəlləsi. Bəli, elədir. Xan mövzusu 60. Qızıl Ordada Özbək xanın dövründə dövlət dini elan olunmuş din. İslam nədir? Doğrudur. Ədəbi personajlar artmış. Şərəfinə portretlərdən deyil, qocalıqdan qorxma sindromu adlandırılan ədəbi personaj. Dorian Gray kimdir? Doğrudur. Ədəbi personajlar 40. Yazdığı Əlvida Silah romanının qəhrəmanı kimi özü də təcili tibbi yardım maşınının sürücüsü olan yazıçı. Ernest Hemingway kimdir? Doğrudur, Cavid. İzm 40. Sovi KP-nin tezliklə yaranacağı barədə 1961-ci il proqramında yazılmış quruluş. Tələsdilər. Kommunizm nədir? Doğrudur, Raqib. Xan mövzusu 40. Xanın təyyarəni Simurq quşu adlandırdığı film. Seyirli xalat nədir? Doğrudur, Raqib. İzim 20. Dərin mənalı fikri bildirən cümlə və ya cümlələr. Facebookda bu izmdən çox vaxt Jason Statham istifadə edir. Aforizm nədir? Düzdür, Cavid. Ədəbi personajlar 20. Evliliyədək Anna Oblonskaya adlanan ədəbi qəhrəman. Karenin, Anna Karenina kimdir? Düzdür, Raqib. Davam edək. Xan mövzusu 20. Şərəfinə Balqaristanın İsperik şəhəri adlanan xan.
Asparuhan barədə idi sual. Sonuncu sual qalıb. Çaylar 20. Boyu 150 santimetri aşmayan Kongo çayı hövzəsi sakinləri. Pigmeylər kimdir? Düzdür, bu da doğru cavabdır rəqib. Sonuncu xalları raundda siz götürürsünüz və beləcə xallarınız 350-yə qədər yüksəlir. Sizdən biraz çox qazancı olan Nurlandı, onun 560 xalı var. Final raundunda ən əmin görünən yəqin Cavid olacaq, onun 800 xalı var. Hər üçünüzlə final raundunda görüşəcək. İndi risk edəcəyiniz xalları müəyyənləşdirmək üçün mövzunu əvvəlcədən bilsəz yaxşıdır. Final raundunun mövzusu İsrail. Düşünün, daşının. Biz isə birazdan kiçik fasilədən sonra yenə 61 studiyasında görüşəcəyik. Yenidən 61 verilişinin studiyasındayıq, final raundunu oynayacaq. Bu raundun mövzusunu bilirsiniz, hansı hallarla risk edəcəyinizi özünüz müəyyən etmişsiniz. Doğru sualı verə bilsəz, bu halda həmin hallar əlavə olunacaq. Əks halda indi qazandıqlarınızdan çıxılacaq. Raundun mövzusu İsrail, sual isə bu cürdür. İctimai nəqliyyatın şənbə günlərində belə işlədiyi yeganə İsrail şəhəri. 30 saniyə vaxtınız var. Raqib, çətin sual idi, yoxsa asan? Çətin. Gəlin görək, cavabınız nədir? Siz düşünürsünüz ki, bu Xayfadır və sözün açığı çətin deyəndə nə edirdiniz? Siz doğru cavab vermişsiniz, təbrik edirəm. Neçə xallar risk edirdiniz? Vabank getmişdiniz və o doğruldu, 700 xalınız qaldı. Görəsən, Nurlanın cavabı nə olub? Nurlan cavabından razı deyil, çünki o Tel-Əvivi düşündü. Tel-Əviv bunun üçün nisbətən daha dindar şəhərdir. Yaxşı, neçə xalla risk edirdiniz? 240 xalla. 320 xalla oyunu bitirirsiniz. Və indi hər şey Cavidin cavabından asılıdır. Görəsən, o doğru cavabı tapıb mı? Yanılıb, güc deyib. Görəsən, etdiyi xal riskində də yanılıb mı? Yox, 800 xalla oyunu bitirirsiniz. Təbrik edirəm, Cavid, oyunun qalibisisiniz. Əvvəlki xalları da əlavə eləsək. 2560 xalla bugünkü verilişin qalibi Cavid oldu. Təbrik edirəm. Çox sağ olun. Cavid, 2560 xal bu ağla sığmaz rəqəm sizə 3 verilişə başa gəldi. Daha bir oyun oynasaq? Daha bir oyun inşallah finalda olacaq. Yetər. Bu qədər? Bəli. Sizcə bu xallar bəs edər? Məncə bəli. Okay. Çox istəyən azdan da qalır. Razıyam. Cavidi böyük finalda 5000 manat uğrunda mübarizə gözləyir. Yeri gəlmişkən həmin məbləğə və böyük finalda oyuna iddiaçılarımız sırasında daha 2 nəfər var. Bu, tələbələr arası çempionatın bu ilin əvvəlində qalibi olmuş Ramazan İbrahimli və bu mövsümün ilk verilişində qalib olan və finala iddiaçı sayılan Rəşad Həşimlidir. Bütün iştirakçılarımıza uğurları Azərbaycan Respublikası Təhsil Nazirliyi arzu edir. Mən öz verdiyim bütün cavabların suallarını tapdım. Bəs sizin bizə sualınız var?